Ermənistan hərbçiləri Qazaxıstandakı vəziyyətdən öz egoist məqsədləri üçün istifadə edirlər. Axaras xəbər verir ki, bu fikirləri Rusiyalı analitik Yevgeni Mikhaylov paylaşıb. Belə ki, Qazaxıstanın Xəbər 24 telekanalı Uralsk şəhərində nəzarət buraxılış məntəqəsində erməni nömrəli avtomobilin saxlanıldığını, sənişinlərinin silahlı olduğunu bildirib. Maşında göz yaşardıcı qaz və soyuq silahlar olub. Bundan başqa yük yerindən 50 ədəd mobil telefon, 6 ədəd planşet, 23 dəst smart saat və xüsusi magnet etiketləri olan bir çanta paltar aşkar edilib. Saxlanılanların sözlərinə görə onlar ixtişaş zamanı əşyalar, smartfonlar və digər avadanlıqlar oğurlayıblar. Bu, ilk növbədə bəzi şəxslərin ölkədə hökum sürən xaosdan suyu istifadə edərək, quldurluqlarda iştirak etmək fikrinə düşdüyünü göstərir. Onlar hər yerdə, o cümlədən Rusiyada da fəaliyyətdə olan quldurlardır deyə Mikhaylov bildirib.